Bütün zərərli maddələr tədricən oynaqlarda toplanır və bu xoşa gəlməz hissələr yaradır. Xoşbaxtlıqdan bu proseslərin genə dönüşü var. Sadəcə gələcəkdə fəsaddarın qarşısını almaq üçün bu problemlə vaxtında mübarizə aparmaq lazımdır. Oynaqlarda toplanan maddələrə müsbət təsir edəcəyi xalq təbabəti məlhəmi hazırlanması qaydasını təqdim edirik. 5 qram dəfnə yarpağını 300 ml suda 5 dəqiqə qaynatmaq gərəkdir. Daha sonra termosda 3-4 saat saxladıqdan sonra 12 saat ərzində hissəyə hissə isə içilməlidir. Prosedur 3 gün fasiləsiz davam etdirməli və 1 həftədən sonra təkrarlanmalıdır.